Avqustun 4-də Qarabağın azadlıq uğrunda İslami müqaviməti hərəkatının ofisində inaclı məhbusların hüquqlarının müdafiə mərkəzinin təşkil etdiyi Azərbaycanda siyasi məhbus problemi və onun həlli yolları son olaylarla nəzər adlı tədbir keçirildi. Tədbir Quran tilavəti ilə başladı. يَسْلُوا عَلَيْهِمْ آيَاتِهِ وَيُزَكِّحُمْ وَيُعَلَّمُهُمُ الْكِتَابَ وَالْحِكْمَةَ وَإِنْ كَانُوا مِنْ قَبْلُ فِي ضَلَالٍ مُبِينٍ İctimai siyasi xadimlərinin, KİV nümayəndələrinin, inancılar və günahsız yerə həbs edilən siyasi məhbusların yaxınlarının iştirak etdiyi tədbirdə Qarabağın azadlığı uğrunda İslam müqavimətinin hərəkatının sədri Qarabağ qazisi Rövşən Əhmədli deyib ki, Azərbaycanda demək olar ki, hər an absurd həbslər gözlənilir. Çox təəssüf ki, məhkəmələrdən də hər hansı hüquqi araşdırma əsasında ədalətli qərarlara görə bilmirik. Əvəzində sifariş, göstəricilər əsasında ədalətsizlik, hökmlərə insan həyatını, işgəncə və zülümlərə məruz qoyurlar. Bugün Qarabağ problemindən sonra ölkədə ikinci ən böyük problem siyasi məhbus problemidir. Ölkə qanunla idarə olunmalıdır. Vətəndaş bütün mübahisəli, qanunsuz əməlləri məhkəmələrə müraciət etməklə qanunu əsasında hüquqi müstəvidə həllinə nail olmalıdır. Məhkəmələr hakimiyyətinin notariat kontoru vəzifəsini yerinə yetirir və verilmiş sifarişlərlə qeyd şərtsiz icra etmək funksiyasını daşıyırsa, vətəndaş ədalətə harda, necə nail olmalıdır? Biz vahid bir fəaliyyət konsepsiyası əsasında birləşməliyik. Statın sonu. Siyasi məhbusların müdafiə mərkəzinin koordinatoru Oqtay Qulaliyev ölkəmizdə son günlər baş verən olaylarla toxunaraq bildirir ki, ölkəmizin ən ağırlı problemlərindən biri bugün siyasi məhbusların problemidir. Siyasi məhbus problemləri bugün cəmiyyətin aynası rolunda çıxış edir. Siyasi məhbusların problemi bu ölkə vətəndaşlarının hüquqlarına münasibətin göstəricisidir. Bugün 160-dan çox siyasi məhbus var. Azərbaycan Avropa ölkələri arasında adam başına görə liderlər ölkəsidir. Sitatın sonu. 14-dən 20-lə qədər azadlıqdan məhrum olmuş. Yəni biz belə bir ölkədə yaşayırıq. Təbii ki, bu misallar mən çox aldım. Daha sonra siyasi məhbus Azərbaycan Xalq Cəbhəsinin partiyasının Axıçıpının sədri Mayvini, Fuad Qəhrəmanlının həyat yoldaşı yazıçı Zümrüd Yağmur, siyasi məhbusların hüquqlarının müdafiəsinin mərkəzinin üzvü, siyasi məhbus Tural Sadıqlının atası, hüquqşünas Əlövsəl Sadıqlı, Müsəlman Birliyi Hərəkatının fəalı, Səid Əbdülxaliq, Səid Dadaşbəyli işində şərlənərək həbs edilən siyasi məhbus Rasim Kərimovun anası İradə Kərimova, Axıçıpının fəalı, şərlənərək həbs edilən Ruslan Nəsirinin anası Mələkə Nəsirova, Azərbaycanın İslam Partiyasının Qadınlar Şurasının sədri, ilahiyyatçı alim Növrəstə İbrahimova çıxış etdilər. Tədbirin sonunda Əhmədli bu günlərdə doğum günlərini zindanda qarşılayan mübariz gənclərimizin Yas İbrahimli, Vəlkin Üstəmzadənin tədbiri iştirakçıları adından bir daha təbrik etdi. Eyni zamanda Axıbıçının fəalları, çirkli pulların yolması intihamı ilə şişərlənərək həbs edilən Agil Əli, Məhərəmli, Qarabağ qazisi Babək Həsənli və Ruslan Nəsirinin bugünkü gənclərə örnək olduğunu bildirdi.